Merhaba dostlar ve değerli izleyiciler, yeni videoda her birinizi salamlayıram, ümidirəm ki yaxşısınız. Bugün çekeceğim sırf video müxtəlif dillərdə qısa video rolikler haqqındadır. Sizi təqdim edeceğim bu sayt vasitəsilə siz istənilən dildə qısa videolar izləyən və onlarla dilinizi inkişaf etdirə bilərsiniz. Bu videolar hansılardır, bu sayt hansıdır, indi hal-hazırda adını ekranda görürsünüz. Sayta daxil olaraq istədiyiniz formatda istifadə edin və əmin olun ki, qısa videolar izləmək dilin inkişafına başlıca təsir edən əsas faktorlardan biridir. Bundan tam əmin ola bilərsiniz. İzləyin, saytı incələyin və istifadə edin. Sağ olun.